Nəsimi rayon polis idarəsində əməkdaşları tərəfindən həyata keçirilən əməliyyat tədbiri nəticəsində narkotik vasitələrin qanunsuz dövriyyəsində şübhəli bilinən vətəndaşı Hikmət Qurbanov saxlanılıb. Onun üzərinə baxış zamanı 2 ədəd bağlamada ümumi çəkisi 3 kilogramdan artıq narkotik vasitə olan heroin aşkar edilib. Araşdırma zamanı müəyyən olunub ki, Hikmət Qurbanov şəxsiyyəti istintaqa məlum olmayan şəxslə sosial şəbəkələrdə əlaqə yaradaraq narkotik vasitələrin Bakı şəhərinə gətirilməsinə köməklik edib və onun göstərişi ilə narkotik maddələri paytaxtın müxtəlif yerlərinə qoymaqla ayrı-ayrı şəxslərə çatdırılmasını və satılmasını təşkil etməli imiş. Sosial şəbəkəsində tanış olduğum Faqif adlı şəxsin arada bir yazışırdım. Sonra bir gün ondan istifadə elədiyim megafitamin narkotik vasitə olan heroin göndərməsi üçün ondan xahiş elədim. O da sonradan mənə əlaqə saxlayaraq WhatsApp vasitəsilə onu üçün qrupunda atdığını dedi və gedib oradan götürüm baxdı əməliyyatçılar götürmək istəyən əməliyyatçılar gəlib yaxınlaşıb Nəsimi rayon polis idarəsinə gətirdilər. Qeyd edilən faktla bağlı saxlanılan şəxs barəsində Nəsimi rayon polis idarəsinin istintaq şöbəsində cinayət məcəlləsinin müvafiq maddələri ilə cinayət işi başlanılıb, Hikmət Qurbanov tutularaq istintaqa cəlb olunub. Narkotik maddələrin mənbəyinin müəyyən edilməsi istiqamətində zəruri istintaq və əməliyyat tədbirləri davam etdirilir.